layihənin qurulmasına çox sevindim və dustaqlar ümumiyyətlə həyatın elə anlarını yaşayırlar ki, burada məhkum olan insanlar, vicdanı olan, imanı olan insan daha da möhkəmlənir, daha da həyata mübarizəsi güclənir, həyatın qədrini daha gözəl bilir və daha da kamilliyə doğru sürətlə gedir. Millətimi, bütün azərbaycanlıları ürəkdən təbrik edirəm. Can sağlığı, uğurlar. Belə bir gözəl söz var, atalar sözü ki, səbri ilə çıxar kişi zindandan. Səbirli olmağı, ruh yüksəkliyi arzulayıram. Qapları açıq olsun bütün dustaqların. Nə ola bir anlıq keçmişə dönsən, bəxtimi oyada bilsən, ağrısız, acısız yaşaya bilsən, yamanca yorulmuşam mən. Nə ola bir anlıq keçmişə dönsən, bəxtimi oyada bilsən, ağrısız, acısız yaşaya bilsən, yamanca yorulmuşam mən. Kim bilir, qəlbimin ağrısını kim bilir, həsrətin yanğısını kim bilir, kim bilir, qəlbimin ağrısını kim bilir, həsrətin yanğısını kim bilir, yamanca yorulmuşam mən. Gözlərim yolda, qulağım səsdə, qalmayıb daha həvəsdə, ürəyim döyünür qızıl qəfəsdə, yamanca yorulmuşam. Gözlərim yolda, qulağım səsdə, qalmayıb daha həvəsdə, ürəyim döyünür qızıl qəfəsdə, yamanca yorulmuşam mən. Səkiz ilik almışam, 2 ilik yarımı gedib. O gün olsun buradakı uşaqların Allah qapısını açsın. Bayramlarını da təbrik edirəm. O gün olsun ailələrini qovuşsunlar. Bütün gənclərə arzum budur ki, bu türmə həyatına düşməsinlər. Bircə gün bəxtəvər yaşaya bilsən, üzümdə gülərdi hərdən. Belə yaşamaqdan yaxşıdır ölsən, yamanca yorulmuşam mən. Bircə gün bəxtəvər yaşaya bilsən, üzümdə gülərdi hərdən. Belə yaşamaqdan yaxşıdır ölsən, yamanca yorulmuşam mən. Kim bilir, qəlbimin ağrısını kim bilir, həsrətin yanğısını kim bilir, yamanca yorulmuşam mən. Kim bilir, həsrətin yanğısını kim bilir, yamanca yorulmuşam mən. Gözlərim yolda, qulağım səsdə, qalmayıb daha həvəsdə, ürəyim döyünür qızıl qəfəsdə, yamanca yorulmuşam mən. Gözlərim yolda, qulağım səsdə, müəssisədə cəza çəkirəm. Əlbəttə ki, hamımız bura gəlib düşməyimizə görə çox peşman olmuşuq. Həm də ailəmizi, anamızı, atamızı, qardaş və bacılarımızı intizarda saxlayırıq. Bizim də bu müəssisədə olan uşaqların adından, gənclərin adından tövsiyəmiz odur ki, heç bir gənc, heç bir cavan yoldaş bu yola düşməsin, heç vaxt cinayət törətməsin. Həmişə çalışsın ki, anasına, atasına, bazı qardaşlarına, yaxınlarına, həmçinin də vətənə layiqli bir evlad olsun. Kim bilir, qəlbimin ağrısını kim bilir, həsrətin yanğısını kim bilir.
səsdə qalmayıb daha həvəsdə ürəyim döyünür qızıl qəfəsdə yamanca yorulmuşam mən yamanca yorulmuşam mən yamanca yorulmuşam petrified, kept thinking I could never live without you by my side, but I spent all so many nights thinking how you did me wrong, but I grew strong, I learned how to carry on. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Flashmob həm də Azərbaycan cəmiyyətindəki demokratikliyi, insan haqlarına verilən qiymətin də böyük təzahürü idi. Rezonans proqramında tez-tez səslənən, dünyanın heç bir cəza çəkmə müəssisəsində olmayan aşkarlıq və şəffaflıq Azərbaycan həbsxanalarında fikrinin dolğun sübutu idi.